Salam dəyərli izləyicilər, yanvar ayının 5-i 2024-cü il bir neçə vacib xəbər diqqətinizə çatdıracağım. Banklarla da bağlı bir xəbər var, amma qısaca bir məsələni deyim. Yəqin bilirsiniz, mənim canlı yayınım blokdadır, ümumiyyətlə səhifəmə müəyyən hücumlar var və köməyinizə təbii ki ehtiyac duyulur. Bu videonu bəyənirsiniz və burada üstə gəl düyməsi kimdə görünürsə vuraraq kanala abunə olur. Bir də bayaqları Gülbahar Şükürlünün vəfat xəbərində ili 2024 əvəzinə 23 demişəm. Yəni bu da böyük bir faciə törənməyib. Gün ərzində xeyli xəbər çatdırırıq diqqətinizə ki, onlardan birində il səhv deyilə bilər. Allah bir daha Gülbahar xanıma rəhmət eləsin. Banklarda əmanətləri olanlara bir vacib xəbər var. Fiziki şəxslər banklarda olan depozit gəlirlərini vergidən tam azad eləyə bilərlər. Bununla bağlı iqtisadçı ekspert Xalid Kərimli bildirib ki, yanvarın 1-dən etibarən fiziki şəxslərin banklarda olan depozit gəlirlərinə vergi güzəştləri qüvvəyə minir. Fiziki şəxslərin hər biri bankda milli valyutada 18 ay, yəni il yarım və daha çox vaxtda yerləşdirdikləri əmanətlər üzrə faiz gəlirləri vergidən tamamilə azad olacaq. Bu müddətdə az dövrdə, yəni il yarımdan az müddətdə bankda saxlanan əmanətlər üzrə isə aylıq 200 manat gəlir vergisindən vətəndaş azaddır. Ekspert bildirir ki, vergi güzəştindən daha yaxşı faydalanmaq üçün vəsaitin bir deyil, iki banka yerləşdirilməsi daha əlverişlidir. Yəni, o məbləğ belə deyə parçalanır və hər bankdan müəyyən güzəştlər əldə eləyə bilirsiniz. Və Türkiyədə bir maraqlı təklif irəli sürülüb, onu da diqqətinizə çatdırmaq istəyirəm. Deməli, qadın öldürən qatillər üçün, cinayətkarlar üçün edam cəzasının bərpası təklif edilib. Bax, belə bir təklif var. Siz də şərhlərinizi yazın, görək Azərbaycanda da belə bir təkliflə ümumiyyətlə çıxış edilsə sizcə qəbul edilməlidirmi, yoxsa yox? Çünki son vaxtlar qadınların öldürülmə hallarının sayı kifayət qədər artıb və İranın Kirman şəhərində törədilən terror aktlarında iştirakda şübhəli bilinən bir neçə nəfər artıq həbs edilib. Bu arada Bakıda və Abşeron yarımadasında yanvar ayının 10-undan etibarən hava yenidən kəskin soyuyacaq. Bax, bu məlumatı da diqqətinizə çatdıraq və sonda yenə də bildirirəm. Səhifəmizə hücumlar var, canlı yayınımız ümumiyyətlə hələ ki bloklanıb və deməli köməyinizə təbii ki ehtiyac var. Zəhmət olmasa videomuzu bəyənirsiniz və buradakı üstə gəl düyməsinə toxunursunuz. TikTokdan izləyənlər, YouTube-da izləyənlər isə aşağıda zəng işarəsi görəcəksiniz. Həmin o deməkdir ki, kanalımıza abunə olmaq lazımdır. Təşəkkür edirəm, çox sağ olun, minnətdaram.